Adam niyə yaranıb? Biz insanlar niyə yaranmışıq? Allah var, Allahın vücudu məxluqları özündən faydalandıra bilər. Varlıqlar Allahdan ləzzət ala bilərlər. Allah müxtəlif canlılar yaratdı, onun içində insanı yaratdı ki, Allahın varlığından maksimum, ən çox ləzzət almaq potensialı olan varlıq insanı. Allah bizi yaratdı ki, biz ondan ləzzət ala bilək. Allah bizə özü vasitəsilə ləzzət bəxş etmək üçün bizi xəlq elədi. Allah bizə feyz vermək üçün bizi xəlq elədi. Allah bizdən tələb eləmək üçün bizi yaratmadı. Bizim əsas səhvimiz budur ki, Allah yaratdı və tələb elədi. Tələblər var, oruc, namaz filan, o ləzzət.